Salam dostlar. Günün birinci maşını ilə başlayırıq. Elantra Sport. Yəni Elantra Sport bildiğiniz kimi retik olur aksiyonda. 9-cu maşında. Maşın tez oyuna girəcək. Kimə lazım olsa əlaqə saxlayar, bu maşını ala bilərik. Elantra Sport 1.6 motor. Sağ tərəfində heç bir zədə yoxdur, arxa hissəsində heç bir zədə yoxdur. Belə gözəl diz təkəri var. Deməli bu bunun salonu. Kör nöqtədir, zolaq tanımadır, multiroldur. Belə stenlik qızdırıcıdır, start stopdur, koji salondur. Heç bir ayrı bak atmıb, lüku var maşının. 2019 1K'dır, bax gördüyünüz kimi 2019 1K. Kimə lazım olsa əlaqə saxlaya bilər. Çox gözəl maşındır gördüyünüz kimi. Zədəsinə gələndə qabaq far alınmalıdır. Kapot düzələcək. Kapot düzələcək. Bufer alınmalıdır. Qabaq faralar alınmalıdır. Bufer alınmalıdır. Abisovka heç almağa ehtiyac yoxdur. Bir yan burasında yüngül sınıq var. İstəsə ala bilərik. Krilo da düzələcək. Maşının sağ tərəfində başqa heç bir zədə yoxdur. 2020'dir, 1.6 motordur, 57.000 yol gedib, $1700 satışa çıxır. Kimə lazım olsa əlaqə saxlasın. Elantra Sport.